Nazirlik yanında dövlət məşğulluq xidməti ölkəmizdə daim artan məşğulluq imkanlarından səmərəli istifadə olunmaqla işsiz və iş axtaran vətəndaşların məşğulluğunun təmin olunması istiqamətində cari ilin yanvar-sentyabr aylarında da məqsədyönlü tədbirlər həyata keçirib. Hesabat dövründə dövlət məşğulluq xidməti tərəfindən ümumilikdə 22470 nəfər işsiz və iş axtaran vətəndaş münasib iş yerləri ilə təmin edilib. İşlə təminat məsələsində isə əmək yarmarkalarının təşkili xüsusi yer tutur. Məsələn, Şəkidə keçirilən əmək yarmarkası çərçivəsində məşğulluq mərkəzinə 50-yə yaxın vətəndaş müraciət edib. Əmək yarmarkasında 41 nəfərə iş yerinə göndəriş verilmişdir, boş vakant yerlərə. Onlardan deməli ay ərzində 34 nəfəri işlə təmin olunmuşdur. Bu 34 nəfərdən deməli 13 nəfəri ali təhsillilərdir, yəni qulluqçu yerlərinə qəbul olunmuşdur. 22 nəfəri isə fəhlə gözətçi belə yerlərə qəbul olunmuşdur. 3 nəfər də orta ixtisas təhsillilərdir ki, bunlar da yəni öz ixtisasları üzrə işlə təmin olunmuşlar. İşsiz və iş axtaran vətəndaşların əmək bazarına çıxışının asanlaşdırılması və məşğulluq imkanlarının artırılması üçün onların peşə bacarıqlarının inkişaf etdirilməsi diqqətdə saxlanılıb. Cari ilin 9 ayında Dövlət Məşğulluq Xidməti 2776 nəfərə kompüter işçisi, bərbər, qaynaqçı, dərzi, tikişçi, dülgər, qənnadçı, mebel quraşdırıcısı və başqa peşələr üzrə peşə hazırlığı və əlavə təhsil kurslarına cəlb edib. Peşə hazırlığı və əlavə təhsil kurslarını bitirən şəxslərin yiyələndikləri peşələr üzrə münasib iş yerləri ilə təmin olunması üçün müvafiq işlərdə görülüb. Ancaq Şəkidə də iş axtaranların öz peşələrinə uyğun sahədə çalışması bir qədər çətin olur. Bizə müraciət edənlərin arasında təzad var. Yəni biz də tutaq ki, başqa boş vakant bir ixtisas üzrədirsə boş vakant yer, amma iş istəyən başqa ixtisasın sahibidir. Onu biz necə o ixtisasa göndərə bilərik? Yəni bu mümkün olmur da. Belə olub, yəni o boş vakant yerlərdə vakant olaraq qalır. Yəni o ixtisas sahibləri də öz işini tapa bilmir. Sonda onu da qeyd edək ki, Şəki Məşğulluq Mərkəzində müəyyən sahələrdə boş qalan yerlər hələ də var. Ona görə də iş axtaranlar müəssisə ilə əlaqə saxlaya bilərlər.